Bakının mərkəzində gənc başından güllələnərək qətlə yetirilib. Hadisə paytaxtın Nərmanov rayonunda, Metroparkın qarşısında qeydə alınıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən bildirilib ki, 2000-ci il təvəllüdlü Tural Kamiloğlu Kösayev odlu silahla qətlə yetirilib. Cinayət əməlini törətməkdə şübhəli bilinən 2005-ci il təvəllüdlü İsmail İbrahimoğlu Allahverdiyev polis əməkdaşları tərəfindən keçirilən tədbirlərlə saxlanılıb. Hadisənin şəxsi münasibətlər zəminində baş verdiyi bildirilib. Ay, mən də bu xəbərin gədəy balam. Çağırırlar.